zaman ən zəngin insan olur. Gəlir uşağa deyir ki, istədiyim malı mülkü verirəm sənə. Yəni, nə qədər mal mülk, qızıl, gümüş, pul vahidləri, nə istəyirsən sənə verirəm, mənim gözümü aç. Amma uşağın bu şeylərdə gözü yoxdur ki. Yəni, uşaq qızıl axtarmır ki, uşaq zənginlik axtarmır ki. Yəni, uşaq deyir ki, mən deyir, bunlar mənə lazım deyildir. Mən bunlara görə, mən deyir, şəfa verən deyiləm deyir. Şəfa verən Allahdır. Əgər deyir, sən Allaha iman edərsənsə, deyir, kimi deyirsən Allah deyir, şahım deyir, yox. Şahın da, mənim də, sənin də və aləmlərin Rəbbi olan Allahı deyirəm. Hər şeyi yaradan Allahı deyirəm. Əgər deyir, ona iman edərsənsə, mən də deyir, ona dua edərəm. O sənin gözlərinə şəfa verir. Baxın, uşağın qəlbindəki olan ixlasa, qəlbində olan Allah sevgisinə, Allah tələbətinə ki, dinini ucuz mal üçün satmır. Bugün müsəlmanların halına baxırsan, istəyir tələbə olsun, istəyir qeyri-tələbə olsun, harda bir xeyir var, o xeyir üçün danışırlar. O xeyir üçün fətva verirlər. Haqq tərəfi haqqı axtarmaq üçün deyil, haqq üçün deyil. Nədir, mənə dünyalıq kar hardan gəlir? Mən gedim oraya. Allah, din sevgisi yoxdur insanların qəlbində. Yəni, bəzi insanları dinlərini ucuz bir mal qarşılığında satırlar. Nədir, ətrafında 5-3 nəfər olacaq, nədir, gəlir yeri bu kəslərdəndir, filan kəslərdəndir. Başlayırlar onlar üçün din yaşamaq, nəfsi din yaşamaq. Bu insanlar nə dünyada, nə axirətdə heç bir şey qazanmayacaqlar. Heç bir şey qazanan müxlislər olacaq. Allah üçün belə hədisdə zikr etdiyimiz belə insanlar olacaq ki, onlar etdiyi əməlləri Allah rızası üçün edərdi. Dünyalıq qarşılıq üçün yox. Dünyalıq qarşılıq üçün yox. Bugün insanlar bir kiçik dara düşdükdə artıq başlayırlar əqidələrindən, dinlərindən sapmağa. Bir kiçik imtahan gəldikdə öz dostlarını arxadan vururlar. İnsanların halı bu cür olubdur. Artıq Allah sevgisi, Allah üçün az insanların qəlbində vardır. Ona görə bu hadisələrdə bizim üçün ibrət var. Baxın, uşaqdır, gəncdir, amma Allaha qarşı olan müxlisliyinə baxın. Deyir, dünyanı sənə verim. Deyir, yox, mənə bu lazım deyil. Sən Allaha iman elə. Mən Allaha dua eləyərəm, deyir. Və beləliklə, o insan da Allaha iman edir və uşaq Allaha dua edir, gözünü açır Allah Əzzə və Cəllə.